Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dünya şöhrətli bəstəkar Mikis Theodorakis vəfat edib. Biri az axşam azı istinadən xəbər verir ki, 96 yaşlı bəstəkar bugün dünyasını dəyişib. Onun ölümü ilə əlaqədar Yunanistanda 3 günlük milli matəm elan edilib. Bu barədə ölkənin baş nazir Kiriakos Mitsotakis Twitter hesabında yazıb.